Zəfərə gedən yolun ilk günü bölgələrdə də anım tədbirləri ilə qeyd olunub. Vətən yolunda ərazi bütövlüyümüz uğrunda şəhid olan qəhrəmanlarımızın xatirəsi yad olunub, ruhuna dualar oxunub. Gəncədə anım günü İstiqlal Parkı ziyarət edilib, şagirdlərin hazırladığı kompozisiya səsləndirilib. Sonra Şəhidlər Xiyabanında şəhidlərin məzarı ziyarət edilib. Qeyd edilib ki, 44 günlük vətən müharibəsi dövründə Gəncə şəhəri 96-sı hərbi, 26-sı mülkü olmaqla 122 şəhid verib. 4 ildir ki, bu anım günü qeyd olunur. Gəncə şəhərində də bu yüksək səviyyədə qeyd olunur. Şəhidlərimizi yad edirlər. Çox sağ olsunlar. Anım günü Qubada da izdihamla qeyd edilib. Səhər saatlarından Şəhidlər Xiyabanına axın edən rayon sakinləri şəhidlərin ruhuna dua oxuyublar. Qeyd edək ki, 44 günlük vətən müharibəsində və sonrakı əməliyyatlarda Quba rayonundan 61 hərbi qulluqçu şəhid olub, 200-dən çox hərbiçi yaralanıb. Artıq 4-cü ildir Qarabağımız azaddır. Buna bütün şəhidlərin ruhu şaddır. Biz şəhid analarının da həm kədərli günümüzdür, həm sevincli günümüzdür ki, bu torpaqların alınmasında bizim oğulların da payı var. Vətəni canı bahasına qoruyaraq uca zirvəyə yüksələn şəhidlərimiz daim qəlblərdə yaşayacaq və onların xatirələri hər zaman əziz tutulacaq. Xaçmazlılar da vətən uğrunda canlarını fəda etmiş qəhrəman şəhidlərimizin xatirəsini qürurla yad edib. Ağdamlılar öncə şəhidlər abidəsi qarşısına toplanaraq Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın xatirəsini yad ediblər. Quzanlı qəsəbəsində yerləşən Şəhidlər Xiyabanı ziyarət edilib. Azərbaycanın haqq savaşında qazandığı zəfərdən xalqın birlik və bərabərliyindən danışılıb. Bugün qələbiyə gedən, zəfərə gedən günün demək olar ki, başlanğıcı idi. Yadımızdadır, saat 6:30 radələrində ilk düşmənin açlığı atəşə cavab verdi ordumuz Ağdam istiqamətindən. Şəhidlərimiz oldu, qazilərimiz oldu. Şükür Allaha, şükür bugünkü günə. Şəhidlərimizin xatirəsi Şuşa şəhərində də ehtiramla yad edilib. Şəhidlər Xiyabanında xatirə lövhəsinin önünə gül dəstələri qoyulub, onların ruhlarına dualar oxunub. Məktəblilər vətənpərvərlik mövzusunda şeirlər söyləyiblər. Düşmənə olublar həm iti xəncər, yoxdur onlara tay, onlara bənzər. Damarda axan qandı şəhidlər. Kürdəmir sakinləri də şəhid qəhrəmanların xatirəsini anıblar. Rayonun Şəhidlər Xiyabanında ziyarətə gələnlər şəhidlərin məzarları üstünə gül dəstələri düzüb ruhlarına dualar oxuyublar. Biz bu günü qürurla anırıq. Çünki bu yolda 3000-ə yaxın igid oğullarımız öz canından və qanından keçərək öz suverenliyimizi, ərazi bütövlüyümüzü təmin ediblər. Şəhidlərin xatirəsindən anıldığı bütün tədbirlərdə tarixi zəfərimizdən və şəhidlərimizin qəhrəmanlığından qürurla danışılıb. Səadət Ayazqızı, Pərvin Muradzadə, ATV Xəbər.